Hər vaxtınız xeyirli uğurlu olsun. Yepyeni həftədə əhval ruhiyyəmiz yüksək olsun. Bu həftəni hər birimizə uğur, bol ruhlu, bərəkət öz yerində. Amma yaxşı istirahət arzu edirəm. Çünki istirahət olmadan həm işləmək üçün həvəs, əhval ruhiyyə olmur. Həm də ki, insanın ümumiyyətlə abu havası başqa cür dəyişir. Nə olursa olsun, gerək istirahətinə həmişə vaxt ayırasan. Bəzi adamlar istirahət deyəndə deyir, əş, o qədər pul hardandır istirahət. Yəni, istirahət Miami-də, Bali-də olmur. İstirahət hətta evdə də olur. Beynini sakitləşdirirsən, həyətdə, eyvanda, sakit bir yerdə, hətta məhəllədəki parkda da sakitcə istirahət edə bilərsən. Yetər ki, istirahət elə, beynində başqa bir fikir olmasın. Hal-hazırda isə beyninizdə yalnız yemək barədə fikir olsun. Çünki mətbəxin ağasında yeməkdən danışırıq. Maraqlı suallarım da olur. Bugünə nə sualım olacaq? Fikirləşim birazdan, deyərəm hələlisə yeməyimdən danışam, bugün nə pişirirəm? Son zamanlar yerli düyülərə daha çox üstünlük verirəm, yerli düyüləri çox sevirəm, yerli düyünü də hər adam da deyim ki, pişirə bilmir. Mən özüm belə açıq etraf edirəm, burada qəbahət bir şey görmürəm. Yerli düyünün pişirilməsini həyat yoldaşım Gündar xanımdan öyrəndim. O da bir lənkaranlı balası olaraq onu qəşəng necə lazımdır hazırlayır. Çox gözəl pişirilmə üsulu var. Nəyi, necə, hansı dəqiqliyinə, hansı incəliyin eləmək lazımdır. Bütün bu incəliklərdən danışacağım. Səbzi plov eləyəcəm, amma bu bildiyimiz səbzi plovlardan deyil. Bu, bambaşqa səbzi plovdur. Burada xırda doğranmış quzu ətidir, qarışıq göy-göy ərtidir, zirincdir, qırmızı soğandır. Bir də plovun altına kartof düzəcəm, kartofdan qazmaq eləyəcəm. Kartofdan qazmaq çox dadlı olur, ləzzətli olur. Mənə görə o biri qazmaqlardan qat-qat artıq ləzzətli olur bu. Daha sonra lörmə. Mən ama adam ki, bugün cənub mətbəxtə getdik. Lürməni yalnız-yalnız canım mətbəxində hazırlayırlar və lürmə çox dadlı, ləzzətli bir qəlyanaltıdır. Lürmə hazırlamaq üçün bizə nələr lazımdır? Birinci növbədə badımcan, sarımsaq, daha sonra şor. Şor deyəndə əsasən onu süzmədən ilər, mən də süzmədən istifadə edəm. Süzmə çox da deyil deyəndə onu şorla da qarışdıracam. Buna bu iki badımcan üçün az olacaq deyə, amma şorla da qarışdıracam. Şor, süzmə, biraz ora nanə qurusu əlavə eləyəcəm, duz, istiyod və salam. Çox ləzzətli bir qəlyanaltıdır. Hazırlama mərhələlərini bir-bir diqqətdən izləyərsiniz. Burada xırda nüanslar var. Niyə bugün məxsusi olaraq bu plovu ayrıca bir qıda kimi, ayrıca bir yemək kimi, buna xüsusi bir vaxt ayıracam. Ona görə ki, həqiqətən də yerli düyünü bişirmək hər adamın işi deyil. Yerli düyünü bişirmək çox çətin məsələdir. Orada bir dəqiqə, ola bilər bir də gördünüz verilişin sonunda mənim də düyülərim əzildi. Vaxt baxımından ola bilər ağzım söhbətə daha çox qarışdı. Amma vaxt baxımından rejissorumuz mənəm. Söz verib ki, narahat olma, hər birində sənə köməli edəcəm. Nə barədə? Vaxta nəzarət baxımından. Çünki istiqda qalmalıdır maksimum ən çoxu bir saat. Bir saatdan artıq istiqda saxlamayın. Təbii yerli düyülərdən söhbət gedir. Amma bir çox xarici alimlər düyülərin heç olmasa 12 saat istiqda qalmasını tövsiyə edirlər. Çünki onun tərkibində bir mərgümuş var. Mərgümuş da insan orqanizmi üçün çox təhlükəlidir. İnsanı hətta öldürə bilər. Bu düyünün pişirilmə texnologiyası bir yaponlar doğru hazırlayır. Bir də bax, bizdə Azərbaycanda onu pişirilib, süzülüb, süzüləndən sonra yenidən dəmə qoyulması. Bax, bu doğru texnologiyada. Danışacağım hər biri haqqında. Quzu ətini qəşən-qəşən şabalı formasında, şabalı boyda doğramışam. Onları indi birazdan qırmızı soğanla qəşən qarışdıracam. Üzərinə duz əlavə edəcəm. Duzla da biraz ovacam. Onun duzla ov olması, ətlə şirəsinin qarışması fərqli bir ləzzət gətirəcək ona. Daha sonra mən onu tavanın içərisində qovuracam, su əlavə etmədən qovuracam. Və sual da verim. Sualımız nədir bugün üçün? Deməli, şənbə günü idi. Bir yerdən keçirdim və kulinar dostlarımla birinlə görüşdüm. Fikrəti buradan salamlayıram. Və o söhbət əsnasında mənə bir sual verdi ki, Ağa Kərim, sən bütün demək olar ki, şirniyyatları bilirsən, bir ad var, bir məhşur brend adı, şirniyyat adı var. Burada ondan istifadə olunub, yoxsa bu onun adıdır,
bu onun üçün istifadə olunan alət adıdır. Ümumiyyətlə, bu nədir? Dedim, nə? Dedi ki, əsas adı brioşdur. Və bu brioş nədir? Siz də bilirsinizsə 404-31-10 əlaqə nömrəmizdir. Zəng edin və bizə sualımızın cavabını deyə bilərsiniz, bilirsinizsə əgər. Bundan savayı sizə bir dənə də sadə sual verirəm. Bu biraz ola bilər ki, sizin üçün çətin olsun. Bir sadə sual verirəm. Məsələn, ətin, kartofun, tərəvəzin, ümumiyyətlə, tam yaxşı bişmiş, yaxşıdan yaxşı bişmiş, tam bişmə dərəcəsində artıq belə dağılan formaya gəlir. Tam yaxşı bişmiş yeməyə nə deyirlər? Bunun adı nədir? 404-31-10 əlaqə nömrəmizdir. Zəng edin və bu barədə fikirlərinizi bizimlə bölüşün. Bilin ki, sualın cavabı doğru olduğu təqdirdə mən sizə hədiyə də verəcəm təbii ki. Soğanları nazi-nazi doğruyuram. Soğan doğrayarkən bəzi adamların gözündən yaş gəlir. Kimisi deyir ki, çörəyin ucu hissəsinə sadəcə bıçağın ucu hissəsinə çörək keçirdirsəm və onda heç bir yanğı vermir. Kimisi deyir ki, soğanları soyuq suda çox saxlayırsan, onu doğrayanda heç bir göz yaşartısı vermir, gözü qıcıqlandırmır. Kimisi deyir ki, soğanları yaxşıca soyuducuda saxlayırsan, ən əsas məsələ budur. Kimisi deyir ki, yanında sadəcə su saxla kifayətdir. Amma mən bunların hər birini yoxlamış adam kimi deyirəm ki, onların hər biri ola bilər psixoloji olaraq sizə təsir eləsin, amma boş söhbətdir və ən yaxşı xüsusiyyətlə, ən yaxşı üsul nədir? Ya soğan doğraya-doğraya danışırsınız, necə ki, mən indi danışıram, və yaxud da ki, ağzınıza bir saqqız atırsınız, saqqız çeynirsiniz. Ən gözəl üsulu budur. O da yaxşı üsuldur. Bax, rejissorumuz da qəşəyən bir üsuldur. Doğramamışdan qabaq qəşəyən ağlayırsan, gözündə su qalmır, ondan sonra başlayırsan soğanı doğramağa. Nə olursa olsun, o sənə onsuz da mənfi təsirini göstərməyəcək. Deməli, soğanlarımızı doğradıq. Doğranılmış qırmızı soğanı, mən deyim ki, bu cənub mətbəxində, ümumiyyətlə, yeməklərin hazırlanmasında soğan istifadə olunursa, mənim aləmdə ax soğan yeməyi tam olaraq yaraşdırmıram. Cənub mətbəxinin yeməklərinin ləzzətini soğana görə mən deyərdim ki, ən gözəli, ən yaxşısı qırmızı soğandır. Qırmızı soğanın fərqli dadı, fərqli ətri, fərqli ləzzəti var orada. Duz əlavə elədim ətə, soğana birlikdə. Onun üstünə bir bağlıca istiyot da əlavə eləyirəm. Əşən-əşən, bax, belə əlimizlə bunları əzirik. Bu səbzi plov, deyim ki, başqa səbzi plovdur. Bildiyimiz ənənəvi səbzi plovdan deyil, hansı ki, ətini ayrıca bişirirdik. Sonra göyərtləri yavaş-yavaş əlavə edib qovururduq. Ortasında bir dəli kimi açırdıq və dəli kimi açandan sonra onların qəşəng belə, mən sənə çox adam soğanla eləyir, amma mən səbzi plovda, o ənənəvi bişirdiyimiz səbzi plovda, adı baş soğan yox, ağbaş soğan, sarıbaş soğan yox. Məhz göy soğanın ağ hissəsini əlavə edirdim. Onunla qəşən qovurursan, onunla qovurandan sonra ən sona yaxın o yaşıl hissəsini əlavə edirsən. Qəşən necə lazımdır? Özü üçün pörtlənir. Deməli, soğanla əti qarışdırdım. Ətlə soğan qarışandan sonra onları əlavə elədik tavanın içərisinə. Qapağını bağlayıram. Bir balaca şirə salsın içində, bir balaca qəşən dada ləzzətə gəlməsi üçün sulansın. Burada suyu qoymuşuq düyü üçün qaynasın. Birazdan o dinab olacaq. Dinab olacaq o zaman ki, artıq düyünü əlavə edəcək onun içərisində bişmək üçün. Suya duz əlavə etmişdim, yoxsa yox, yadıma gəlmir. Amma bu bir balaca dadına baxın. Hər ehtimal, çünki əvvəlcədən hazırlıq görəndə əlavə etməmişəm. Əla, rejissorumuz deyir, əlavə etməmişsən, gözüm bayaqdan üstündədir. Maşallah, komandamız yavaş-yavaş örgənir yemək bişirməyi. Yemək bişirmək böyük bir incə sənətdir. O incə sənət ki, bu təkcə
bıçağı ələ götürdün, taxtanın üstündə nə isə doğradın, bununla iş bitmir. Burada bir bağlıca o incəliyi duymaq, onu yaşamaq lazımdır. Son zamanlarda baxıram ki, bir çox yerlərdə aşbazlıq kursları sayı artır, aşbazlıq kurslarına tələbatlar da artır. Amma baxırsan ki, o keyfiyyəti, o lazım olan o səviyyə ki var, o səviyyəni tam olaraq uşaqlara ötürə bilmirlər, öyrənmək istəyənlərə ötürə bilmirlər. Və bunların da müəyyən səbəbləri var. Bu barədə danışacağım təbii ki, bir zəngimiz var, zəngimizi alaq. Alo. Alo. Salam əleyküm. Salam, salam. Zeynəb xanım, necəsiniz? Bəh-bəh-bəh, bana səsiniz ki, belə pozitiv gəlir. Bəli. Belə əhval ruhiyyə ilə gəlir. Öz aramızda yaman qızarmışam, amma mən. Sizi görəndə əhval ruhiyyəmiz qalxır. Təşəkkürlər, təşəkkürlər. Çox sağ ol, Zeynəb xanım. Zeynəb xanım, nahara nə var? Nə hazırlamışsınız? Zeynəb xanım. Mama hazırlayanda nə hazırladı, ondan yiyir. Bəh-bəh-bəh, ananızın adı nədir? Rəhimə xanım. Rəhimə xanımı buradan salamlayırıq, əllərindən öpürük və Rəhimə xanımın ən yaxşı bişirdiyi yemək hansıdır? Gəl ondan danışaq. Yağda bişirir. Yağda bişirir. Plovlu yaşı çox yaxşı bişirir. Ana deyir bunu sizə oradan. Plovyalı plovu, bəli. Sakit Rəhimə xanım deyir sizə oradan, denən ki, bunu yaxşı bişirirəm. Mama dedi, hə. Zeynəb xanım, neçə yaşınız var, soruşmaq əbam olsun? 26. Ay, maşallah, maşallah. Valla, səsinizdə heç 26 oxşamır. Elə bilirəm ki, bir 14-13 yaşında bir yeni yetməklə danışırıq. Maşallah, maşallah, hər zaman gənclik, hər zaman gümrahlıq. Hə, Zeynəb xanım, deyin görək, suallarımdan hansına cavab vermək istəyirsiniz? O, yeməkin həl pişməklə həl məşik deyilir. Nə deyirlər? Həl məşik. Həl məcik. Hərməşik deyirlər. Hərməşik deyirlər. Maraqlı cavabdır, amma bu cavab deyil. Bu cavab deyil. Bu cavabı, ümumiyyətlə, bu sözü kimdən soruşdunuz, hardan öyrəndiniz? Mama dedi. Ananıza bir daha salamlar, amma təəssüf ki, bu doğru cavab deyil. Təşəkkürlər zənginiz üçün. Çox sağ olun, minnətdarıq. Və hörmətli rejissorumuz, cənab rejissorum. Bax, gəldik əsas məsələyə. O məsələyə ki, düyünü mən əlavə edirəm bişməyə. Bu düyünü 8 dəqiqədən artıq bişirmək olmaz. 7 dəqiqə bişirsən, o çox dən qalacaq. Belə xırt-xırt edəcək ağızda. 9 dəqiqə bişirsən, olar, eyb yoxdur. 10 dəqiqə olmaz. 10 dəqiqə olmaz. Çünki 10 dəqiqə bişirsən, o artıq dəm alanda yavaş-yavaş əziləcək. Ona görə də, bax, bunu əlavə elədim. Vaxtı diqqət edin, 8 dəqiqənin tamamında mənə xəbər eləyin, xarş edirəm. 8 dəqiqənin tamamında mənə xəbər eləyirsiniz, mən bunu süzürəm. Bu plovun, bu düyünün əhsas, yerli düyünün əhsas xüsusiyyəti ondan ibarətdir ki, o düyüdə yox, dəmdə qəşən bişsin. Əsas onun dəmdə bişməsidir, bu önəmlidir. Onu təmizləmək, artdamaq lazımdır. İçərisində daşlar olmasın, xırda-xırda belə çöplər olur. O çöplərə görə qorxmuyor, çünki yuyanda onsuz da o çöplər suyun üzünə çıxacaq. Deyim ki, son zamanlarda mən bu yerli düyüyə yaman dadanmışam. Yaman, bax, bunu, o ləzzətini axtarıram. Hətta hər gün yesəm belə, mən ondan doymaram, deyə bilərəm. O qədər çox sevirəm. Fərq eləməz, haradan alırsınız, hansı marka alırsınız. Bunun heç bir fərqi yoxdur. Əsas odur ki, yaxşı olsun, amma dünən bir yerdə bir araşdırma edirdim. Görürəm ki, sən demə, yerli düyülərin də saxtası var imiş. Mən heç bax onu bilmirdim, çünki sağ olsunlar, Lənkərandan xüsusi dostlar xüsusi olaraq mənim üçün düyülər göndərirlər. Necə lazımdır, dəyirmandan birbaşa göndərirlər. Ona görə də ən yaxşısını, belə deyək, qəbul edə bilirəm. Siz də alarkən diqqətli olun, amma bunun da saxtaları var imiş. Yerli düyülərin də saxtası var imiş. Ona görə hətta bəzi cəldəkçilər bu barədə şikayətlənirlər ki, insanlarda, alıcılarda bizə qarşı inan biraz azalır məhz bax bu işlərə görə. Arzu xanım zəng eləyib. Alo. Salam. Salam eləyəkim, Arzu xanım. Çox sağ olun, çox sağ olun, Arzu xanım. Sevinirik, TV-TV verilişinizə baxırıq. Amma mən həm də istəyərdim ki, hədiyədən
Əcəb edirsiniz. Gəlin o zaman mən bir balaca, madem ki bu qədər çox istəyirsiniz, bir balaca da sizə kömək edəcəm. Bax, tam bişmiş yeməyə nə deyirlər deyə sual verdim. Əvvəllər məktəb vaxtlarında, indi rus dilindən biraz zəif olan uşaqlar, sualların cavabını sualın içindəki sözlərin bəzisi ilə oxşar eləyərək mətindən tapırdılar. Düzdür, biri də mən idim, mən də həmişə eləmişəm. Boynumu alıram. Ona görə də, bax, sizə bu sualı bir daha təkrar eləyirəm. Cavabını tapacaqsınız. Hadi diqqətli olun. Yaxşı, bişmiş yeməyə nə deyirlər? Həl bişmiş yemək. Yaxşı bişmiş yeməyə, nə, həl bişmiş yeməyə, yaxşı bişmiş yeməyə. Yox, bulyon özü mənası fransızca bulyondur. Azərbaycanca onun qarşılığı işgənədir. Tam yaxşı bişmiş. Xahiş edirəm. Bu bir növdə hansısa sözün sanki... Deyə bilmirəm də, desəm artıq o cavabdır da. Arzu xanım, yaxşı bişib, hər bişib. Bişmiş. Nə deyirlər ona? Yaxşı bişmiş, hər bişmiş yeməyə. Eyb yoxdur, qalsın gələn dəfələ. Çox sağ olun, Arzu xanım. Çox sağ olun zənginiz üçün. Narahat olmayın. Hədiyələrimiz boldu, hədiyələrimiz çoxdur. İnşallah bir gün yenə də zəng edərsiniz. Hər gündə bax, suallarımız gəlir. Odur ki, suallarımızı da qəşəng cavablandırıb hədiyələrimizdən əldə edə bilərsiniz. Yeri gəlmişkən, hədiyələrimiz də artmaqda davam edir. Sizin üçün qəşəng başqa bir hədiyələrimiz də olacaq. Badımcanın üstünə su əlavə edirəm. Doğradım badımcanları qəşəng. Su əlavə edəndən sonra bunu qəşəng duzlayacağım. Duz əlavə edirəm üstünə. Duzun çox əlavə olunmasından qorxmayın. Xırda badımcanlar, düzdür, o qədər də acı olmur, amma dünə bu üniformada məndə nə varsa, hər dəfə bu üniformanı geyinəndə üstümə nəsə az da olsa su dağılır. Yadınıza gəlir də, bir dəfə qazanın qulpu qırılmışdı və qaynar su canlı efirdə üstümə dağılmışdı burada. Bu dəfə də düzdür, isti deyil, səhərin suyudur, yenə də aydınlıqdır. Düyünü yavaş-yavaş qarışdırıram. Neçə dəqiqəmiz qalıb düyünün bişməsinə? Nə qədər qalıb? Bax, diqqətli olun, ha. Düyü əzilsə, rejissorun günahıdır. Ona görə də diqqətli olun, 8 dəqiqədən artıq onu bişirmək olmaz. Doğum günü olan, ad günü olan hər kəsi ürəkdən təbrik edirik. Xüsusilə balaları ürəkdən təbrik etmək istəyirik. Qız evladları bir bambaşqa sevdadır, bir başqa sevgidir. Bugün də bizim əməkdaşlarımızla, elə mənim də çox sevdiyim, hörmət etdiyim dostlarımızla, operatorlarımızla onlar Ramilin qızı Mədinəni. Doğum günüdür. 10 yaşı münasibəti ilə onu ürəkdən təbrik edirik. Və bu təbriki əsasən bacısı Mərziyə deyib. Ki, mənim bacımı mənim adımdan xüsusi təbrik edeyim baş üstə. Mərziyənin adına Mədinəni təbrik edirik, can sağlığı. Allah bütün balaları qorusun və cəm balalarımız hər zaman xoşbəxt olsun. Dönən bir yerdə bir istirahət piknik edirdik. Bəzi yeməkləri ilə ləzzətləri bir-birinə qarışdıraq və uşaqların istirahəti, həqiqətən mən özüm çox yorulsam da, onların istirahət etdiyini görəndə, onların istirahətdən zövq aldığını görəndə adama ləzzət eləyir və sən o zaman istirahət etmiş olursan, onların istirahətini görəndə görürsən ki, onlar o istirahətdən zövq alırlar, bax, o sənə ləzzət edir. Ət, bax, görürsünüz ki, üstündə az da olsa kəf yoxdur. Bunun üstündə az da olsa köpüyü yoxdur. Niyə? Çünki ət təzə ətdir. Təzə ətin heç vaxtı köpüyü olmur. Təzə ətin heç vaxtı kəfi olmur. Təzə ət nəyə deyirəm? Dondurucuya girməyən ətdir. Dondurucu görməyən ətdir. Ona görə də bu belə ətlər daha yaxşı olur, həm də ləzzətli olur. Bir zəngimiz də var. Zəngimizə alaq göğətini əlavə edirəm. Qarışıq göğətlərdir. Alo. Alo. Səadət xanım, salam əleyküm. Necəsiniz, Səadət xanım? Yaxşı olarsınız, çox sağ olun. Səadət xanım, mətbəxlə aranız necədir? Yaxşı. O vaxtı çox xanımların evlərində mətbəxlə bağlı evdarlıq belə kitab vardı. O kitablardan olardı, cürbəcür fərqli kitablar da vardı.
Sizdə necə? Mətbəx kitablarından nə var? Məndə mürəbbələr kitabı var idi. Mürəbbə və kompotlar. Mürəbbələr? Hə, belə bir kitab çıxmışsa, aha, ondan almışsın. Əhsən, əhsən. Belə deyilsə, özüm yazırdım da, yəni işidirdim iş yoldaşlarından bir-bir qeyd eləyirdim. Bir-bir qeyd eləyirdim. Dəftərkən var idi, bəli, öz dəftərkən var idi. Əhsən. Və sualımızın cavabı nədir? Birinci briyaj vulkan övüdür. Necə? Vulkan övü, vulkan övü. Vulkan övü, aha. Aha. İkincisi də yum-yumşaq nəsə olanda deyirik mum kimidir də, muma bənzədilir. Suallarınızdan birini cavabını qəbul edeyim, yoxsa ikisini də qəbul edeyim? Elə ikisini də qəbul edin. Mən suallarınızın iki sual vermişəm, ikisinin də cavabını qəbul edirəm. Bizdən ayrılmayın, diqqətlə izləyin bizi. Suallarınızın cavabları doğrudur, yanlışdır. Bu barədə məlumat verəcəm, amma hələlik bax bu səbzi pulov haqqında danışmaq istəyirəm. Düyümüz yavaş-yavaş bişmədədir. Düyü əzildi, bişdi, bişməyib və yaxud da hələ də diri qalıb 8 dəqiqəmiz oldu artıq. Üstünə görürsünüz ki, köpüy gəlirdi, o köpüyü də yığırdım. Bir çox xarici düyülərdə isə görürsən ki, o köpüy gəlmir. Düyünü süzürük. Düyü süzərkən mütləqdir ki, su çanağına bir tərəfə soyuq suyu açasız, su çanağının plasmasına mənfi təsir göstərməsin deyə. Daha sonra isə biz düyünü süzürük. Düyünü süzən kimi dərhal onu qaldırırıq, altdan onu buxar isti vurmasın deyə. Üzərindən bir bağlaca, bax belə, su gəzdiririk. Çox lazım deyil, yəni yumaq lazım deyil. Sadəcə olaraq yüngül var ona. Üstündən su gəzdirdik. Göndəririk bir kənarda. Biraz aralı saxlayırıq, altdan buxar vurub əzməsin deyə. Yerli düyülərin çoxu çox uzanan olmur, amma artımı baxımından artımlı olur. Və hələ ki, əla, hər bir şey qaydasında gözəldir. Mən bunu yavaş-yavaş dəmə qoyuram. Dəmə qoyum, altına da kartof düzüb dəmə qoyacam. Siz isə reklam arasında rahat bir özünüz üçün bir çay süzün, yenidən efir qarşısından gəlin. Sualın cavabı doğrudur, yoxsa yox, bu barədə deyəcəm, diqqətiniz bizdə olsun, hələlik. Verilişimiz davam edir və bizim reklamdan əvvəl zəng etmiş izləyicimiz, tamaşaçımız sualın birinə doğru cavab verdi. Bəli, bəli, bəli. O bir vulkan övüdür. O bir vulkan övüdür və bizdən hələ şirniyyata cavab olaraq şirniyyatın cavabını doğru verdiyinizə görə mən də sizə ağ bulka növüdür. Fransız sulu ilə hazırlanmış. Ona ağ bulka deyirlər. Nati-dən hədiyələrimi təqdim edəcəm. Ürəyiniz istədiyi vaxtı gəlin, Xəzər televiziyasına hədiyələrinizi götürün. Burada lay-lay vaflilərini elə dünən piknikdə də samavar çayla ləzzət edirdi. Lay-lay vaflisindən nuş edin. Sonra canım siz üçün burada qəşən şokoladlı kurabiyyəli səndviçlər var. Kurabiyyə səndviçləri var. Mənim çox sevdiyim yubiley kurabiyyəsindən var. Lokum var. Günəbaxanlar var. Sonra canım siz üçün iki qat qovrulmuş rahat fıstıqlı lokumlar var. Sonra canım siz üçün burada halvalardan var. Maşallah, maşallah. Nə qədər də burada şirniyyatlar var, balaca vaflılardan da var. Bir sözlə, şirniyyat sevənlər üçün gözəl bir bağlamadır bu və istədiyiniz vaxt gəlib bizdən hədiyənizi götürə bilərsiniz. Qaldı ki, yaxşı bişmiş yeməyə nə deyirlər? Bax, bunun cavabını bilənlər isə bizə 404-31 ona zəng edir, cavabı deyib bizdən hədiyə qazana bilərlər. Plovun səbzisi, qarası, xuruşu hazırdır. Hər tərəfli ona cavabını yanaşmamı bildirdim və burada badımcanları artıq yavaş-yavaş başlayıram qızartmağa. Badımcanı qızardarkən yağı özünə çox çəkməməsi üçün nəyəmək lazımdır? Qızartmamışdan qabaq, onu qəşən yumaq, buzlamaq və onları qəşən qurutmaq lazımdır. Mən də bax, onu qəşən qurutacağım belə kağız dəsmalın içərisində. Hə, kağız dəsmal dedim, nə yadıma düşdü? O gün bir nəfər mənə sual verir. Deyir ki, ağa Kərim, həmişə hər kəsə sən sual verirsən.
Yəni bu dəfə də mən sənə bir sual verim. Görüm bu suala doğru cavab tapa biləcəksənmi, yoxsa yox. Mənə ha. Mən də dedim ki, yaxşı, mən artıq beynimi sözü əsr mənasında yaxşı işlətməyə çalışıram ki, görüm də bu nəsə qəribə bir sual olmalıdır. Bu nə sual olacaq, nə olacaq ki, bəlkə də doğrudan da bilmədiyim bir şey olacaq. Bilmədiyim desəm, mən açıq da etiraf edəcəyim, çünki burada eyib bir şey yoxdur. Bilməmək eyib deyil, öyrənməmək eyibdir. Hə, dedi mənə ki, denən görüm, yeyilən dəsmal nədir? Yeyilən dəsmala nə deyirlər? Yeyilən dəsmal. Dedim, valla bu deyilsən çox çətin sual olacaq mənim üçün. Elə ən yaxşısı buna özünüz cavab verin. Güya ki, mən bilmirdim. Dedi, yox, özün deyirsənsə denə, demirsənsə mən sənə ümumiyyətlə bu cavabı deməyəcəm. Məlum məsələdir ki, bu çox sadə sualdır. Özür, mən bu sualı heç yox bir sual olaraq da verməmişəm. Sadəcə olaraq bir məlumat kimi vermişəm ki, yeyilən dəsmal lavaşdır. Çünki əlimizdədir və əlimizlə onu qəşəng yeməkləri də tuturuq onunla. Qidaları qəşəng onunla bir məliyəndən sonra hətta şorbanı da mən kağız deyirəm. Yeyilən dəsmalla nuş eləyirəm. Qəşəng bir məliyəsində qaşıq formasında şorbanı belə götürüb içirsən, rahatlığına nuş eləyirsən. Sara xanım zəng edib bizə. Görək Sara xanım, yaxşı bişmiş xörəyə nə deyildiyini bilir yoxsa yox? Alo. Əleyküm əsəlam. Sara xanım, necəsiz? Çox sağ olun. Siz necəsiz? Əla, əla. Təşəkkürlər. Çox sağ olun. Yaxşı olun. Sara xanım, yemək bişirməklə aranız necədir? Əvvəla onu soruşun. Çox əla, çox dadlı yeməklər bişirirəm. Məsələn, ən dadlı bişirdiyiniz yemək hansıdır? Ən dadlı bişirdiyim yemək aşdır. Qaralı aş. Qaralı aş dediyimiz turşu qormadan söhbət gedir. Deyim ki, onu da hər adam bişirə bilmir. Oradakı albuxaraların rənginin qəşən şəffaf görünməsi, sarımtıl, parlaq görünməsi, sonra ümumilikdə o qovurmanın rənginin sarımtıl rəngdə olan forması, ətlərin içərisində aydın görünməsi, şabalıtların əzilməməsi, bütün bunlar hamısı şərtdir o yemək üçün. Yəni, çox da pişirmək olmur, çox pişəndə əzilir, yəni, normal pişirilir. Amma düzünü desəm, mənim ən çox nə xoşuma gəlir o plovda? O ki, qalır, bir gün qalır, ikinci gün onu qızdırırsan, qazanın altı bir bağlıca ki, ötür ağa. Bəli, bəli, çox dadlı olur. Onda bax, çox ləzzətli olur, çox dadlı olur. Bəs düyü baxımından necə? Yerli düyünə edirsiniz, yoxsa Hindistan, Pakistan düyüləri ilə? Yox, yerli düyünə də edirik, ən çox... Onlarla bişirmək daha rahatdır əslində. Çünki nə arıtlamağa ehtiyac var, nə təmizləməyə ehtiyac var, nə yub. Ən çox da düyüyə zəfəran vururuq, yəni ki, Bakı əhli zəfərandan istifadə edir, çox dadlı olur. Əlbəttə, zəfəran ümumiyyətlə plovun şah ləzzəti zəfərandır deyərdim. Yaxşı bişmiş yeməyə nə deyirlər? Yəni, hər pişmiş yeməyə məncə xub deyilir. Nə deyilir? Xub. Xub. Tamam, yəni xub tamam, hər pişib. Hə, xub pişmiş. Bir tərəfdən düz deyirsiniz, çünki xub pişmə ərəb-fars mənşəli söz gəlməsindən, yəni tamam pişib, əla pişib, xub pişib. Hətta bu bizdə, Sara xanım, Siyəzəndə, Xızıda, Tat ləhcəsində, dağların çoxsunda... Yəni, Səryan tərəfdə, Bakı Səryan tərəfdə elə deyilir. Ona elə deyirlər, düz deyirsiniz, xub deyirlər. Amma bunun lüğəti mənası tamam başqa idi. Buna baxmayaraq mən cavabınızı doğru qəbul edirəm. Çünki tamamilə buna uyğun gələn məntiqli bir cavabdır. Natidən olan bax, bu bağlamadan biri də sizindir. Yəni, istədiyiniz vaxt Xəzər televiziyasından götürün. Xub bişmə düz deyir. O, tam olaraq uyğun gəlir ona. Bəh, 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 plovun dəmalı var artıq. Amma, bunun lüğəti mənası bişnəkdir. Bişnək deyirlər buna. Tam yaxşı bişmiş ətlə bişnəkdir, tam belə əzilmiş formaya gəlmiş düyü də bişnəkdir. Yəni, yaxşı bişmişə bişnək deyirlər. Amma xubu da qəbul elədim, xubu da qəbul elədim. Deməli, plovumuz isə dəm aldı. Dəm alan plova ərinmiş yağı da niyə əridim ki? Elə üstünə mənim bir xalam var idi, Əsmər xalam. Yadıma gəlir, o da... rəhmətli, Allah cəmirin nəvzi rəhmətli deyirsəm, deməli, o həmişə plovu dəmləyəndən sonra ya onun üstündən duru yağ gəzdirərdi, qəşəng dəm alardı, belə dəndən olardı,
Plovun rəngi də belə parıltılı, qəşəng aydın görünür. Ya da ki, bu belə əridilmiş kərə yağından qəşəng üstünə qoy. Oh, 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 oh. Ha, plov budur. Plov budur. İnandırım sizi, məni bilmirəm. İndi deyim ki, deyərsiniz ki, reklamdır. Ya, yerli düyümüzdür də, yerli düyülə nə reklam? Sadəcə olaraq çox sevirəm bax, bu düyüləri. Üstündən də yağı əlavə edirəm. Bax, dəm alandan sonra yağ əlavə edir. Ya, dəm almamış ona yağ əlavə etmirik. Və bunu qəşəng bax, yağını üstündən gəzdirirəm. Yağ yavaş-yavaş yumuşalsın. Birazdan onu qəşəng qarışdıracağım. Plovumuza baxarıq, görək necə alınıb. Mən özdə çox sevirəm. Bunlar nazik-nazik də elə bilərsiniz, çoxdur. Nazik vərək kimi bunları qaşıqla doğrayıram deyənə, o hər tərəfdə çox görünmüş kimi ola bilər. Amma üstündə əriyəndən sonra heç bir şey qalmayacaq orada. Badımcanlarımız da qızarır. Badımcanlar qəşəng qızarandan sonra onları süzmə, sarımsaqı da doğranmış sarımsaq, nanə qurusu və nanə qurusu ilə bir də şorla qarışdıracağım. Əslində bunun tərkibində şor yoxdur ya. Birdən indi lənkarandan baxarlar, lənkarandan baxarlar deyər ki, dədə boləsi, sən nə edirsən axı, şor nədir, lürmə nədir? Burada süzmədən daha çox istifadə edirlər. Hətta süzməni biraz su ilə açırlar. Ondan istifadə edirlər. İndi süzmə burada çox olmadığına görə miqdar baxımından. Dedim, buna az olar. Ona görə də mən onu pipa alaca şorla qarışdırdım. Çünki tərkib hissə baxımından bir-birinə uyğundur. Plovumuz. Plovumuz hazır. Mən evdə də plov yiyəndə əllə yiyirəm. Çünki əllə yeyildiyi zaman birincisi, barmaqların ucunun hərarət qəbul etmə xüsusiyyətinə, qabiliyyətinə görə sən ağzı yandıracaq yeməyi, dili yandıracaq, boğaz yolunu yandıracaq yeməyi yeməyəcəksən. Çünki barmağının ucu ilə hiss elədiyin hərarət sənin mədənə, boğaz yoluna uyğun hərarətdir. Bu, ən gözəl hərarət sayılır yeməyə görə. İkincisi, görürsünüz ki, bir-birinə yapışmayıb, dən-dən, qəşəng. Necə lazımdır? İkincisi, barmaq ucu ilə biz onu götürdüyümüz zaman onun dadını tamamilə hiss etmiş oluruq. Onun ləzzətini tamamilə almış oluruq. Üçüncüsü, ən əsası, elə bu bizim adətimizdir də. Əllə nuş eləmək, onu ki əllə yemədin, onun nə ləzzəti, onun nə dadı. Bax, yerli düyünü qəşən bişirdim. İndi görüm, qızarmış kartoflar necədir altında. Yox, kartoflar tam olaraq yaxşı qızarmayıb. Vaxtı az oldu. Ona görə kartoflar daha qəşən qızarmış olmalıydı. Qızarmayıb, səbzimiz də hazırdır. Səbzidən də plovun üstünə qoyaq. Səbziyə əlavə elədim qarışıq göyərtlər. Qarışıq göyərtlər deyənkən burada əsasən səbzinki nədir? Kəvər. Kəvər, cəfəri, bir az keşniş. Keşniş. Keşnişi çox qatmayın. Keşniş sonra acılıq verir. Bir də ki, əsas məsələ şüydə diqqət edin. Çünki şüyd qatanda həm o şüyd ora bir az acılıq verir, həm də ətrini xoşa gəlməz edir. Ona görə də çalışın, şüyddən çox istifadə eləməyəsiniz. Qızarmış badımcanları atdıq bir kənara, bir qabın içərisinə. Burada digər badımcanları da qızardım. Üzərində indi birazdan süzməni də əlavə edəcəm. Plovum hazırdır. Dədə-baba qaydası ilə. Xoş gəldik. Baba, belə götürürsən bunu. Baba, bu formada, əlimin içərisində bürmələdim. Bunu... Ləzzət. Deyim, bir dənə də izinincə getdi ağzıma. Ləzzət elədi. Həqiqətən də çox ləzzətdim. Yerli düyünün bişirilmə üsulunu, bişirilmə qaydasını sizə göstərdim. Bir saatdən artıq istaqda saxlamayın. Bu birinci qayda. İkinci qayda. Bişəcəyi suyu duzlamaqdan qorxmayın. Nə qədər duzu biraz da artıq olsa qəşəng olur. Onun dadı elə ondadır. Deyir, dadsız plova duz nə gələk?
Yəni duz onun əvvəldən artıq onun dadı ilə bir olmalıdır. Üçüncü, ən əsası 8 dəqiqədən artıq qaynayan suya əlavə edərkən elədikdən sonra 8 dəqiqədən artıq onu bişirməyin. Bu əsas qızıl qaydadır. Yerli düyülərə aiddir. Lənkəran düyüsü, Astara düyüsü fərq eləmir. Verəqulda da mən bilirəm dostlar məşğullar, Verəquldan dostlar mənim üçün göndərirlər hər dəfə, sağ olsunlar buradan. Lənkərana, Boladi kəndinə, Verəvula salamlarımız, Porta, Limana salamlarım var. Limandakı qohumları, hər kəsi, bax buradan qucaq dolusu salamlarım var, çatdırırıq salamlarımıza. Doğrudan da plovun ləzzəti, dadı məhz yerli düyünün bişməsində olur. Mən orada hətta plovun üstündə yarpaq dolması yemişəm. Yəni, yarpaq dolmasını belə düyünə yiyirlər. Çox qəşəng olur onda da. Fərqli bir dad olur, fərqli bir zövq gətirir. Badımcanlar qızarmada. Dedik, lürməyə nə qatacaq? Nə əlavə edəcək? Bir də təkrar edək. Badımcanlar qızardı. Qızarmış badımcanın üstünə süzmə əlavə edirik. Süzmə əlavə edəndən sonra və yaxud da fərqi yoxdur, onu da qarışdıracaq. Nane qurusu əlavə edirəm. Nane qurusu. Qızarmış badımcan. Süzmə. Süzmə üçün qaşıq götürək. Süzməni, məsələn, dilimizdə belə bir söz var. Deyir, ağzının dadını bilməyənə şorda birdir, lorda birdir. Lor nədir? Lor nədir? Loru bilənlər varsa qoy zəng eləsinlər. Mənim daimi izləyicilərim, daimi tamaşaçılarım bilirlər ki, lor nədir? Lor nədir? Bilirsinizsə 404-31-10 əlaqə nömrəmizdir. Zəng eləyin. Bu da bir qəfildən ağlıma gələn bir sual oldu sizin üçün. Həmişə sualları əvvəlcədən düşünmək yox. Bax, belə anında düşündüyün və yaxud da həmin o dəqiqəsində, həmin o həzzi, o dəqiqənin ləzzətini ki, yaşayırsan. Məsələn, qızarmış badımcanı fərqli olaraq necə adlandırırlar? Bu kimi suallar yalnız və yalnız gerək vaxtında, beyninə gələndə o sualları verəsən, onda daha şirin olur təbii ki. İndi bu suallardan biri də belə oldu ki, ağzının dadını bilməyənə lor da birdir, şor da birdir. Şoru bilirik nədir, bəs lor nədir? Bilənlər zəng etsinlər bizə 404-31-10 əlaqə nömrəmizdir. Burada iki diş sarımsaq var. Sonra süzmə var. Gördünüz, süzməyə əlavə edən kimi biraz sulandı. Badımcan var, qızarmış badımcan var. Və şoru da əlavə edirəm. Şoru da əlavə edəndən sonra bunu qəşən qarışdırırıq. Badımcanları halqavari doğrayıb əzmişəm. Soyuq qəlyanaltı kimi əla yeməkdir. Nanə qurusu əlavə eləmişəm. Duzu əlavə edə bilərik də, mən əlavə eləməyəcəm. Niyə görə? Çünki şordan istifadə eləmişəm. Və aldığımız şorda biraz, sözün əsli məhzunu şordur. Adı üstündədir. Ona görə də şor əlavə etməyəcəm. Onu qəşən, bax, belə qarışdırdıq. Lürmə. Lürmə. Bir sözdə buna oxşar bir mətbəximizdə bir yemək var. Ona lappa deyirlər. Lappanı şəkillər yaxşı bilər. Lappa nədir? Bir gün onu da hazırlayıb göstərirəm. Hələlik bu barədə heç nə demirəm. İnşallah bir gün hazırlayıb göstərəndə onu da görərsiniz. Deməli, lürmə bir daha təkrar edirəm. Badımcanlar qəşəng yuyuldu, duzlu suda saxlanıldı. Duzlu suda saxlanılandan sonra yenidən yuyulur. Sonra əridilmiş yağda qəşəng qızardılır. Duru yağda da qızarda bilərsiniz. Heç bir qorxusu yoxdur, əksinə onda da yaxşı olur. Kərə yağını qızardığında biraz dadı ləzzətli olur, fərqli bir dad gəlir ona. Daha sonra mən onu qarışdırdım süzmə və şorla. Qızarmış, düz deyir. Redaktorımız əla sözlüdür. Tamamilə razıyam, hörmətli redaktorımız. Ən qəşəngi deyir ki, onu qara çörəklə yeməkdir. Yaxşı fikirdir. Qara çörəklə lürmə çox ləzzətli olur. Tostru qoyuram bura. Bütün şəraitimiz də maşallah var. Qara çörəkləri dondurucudan çıxartdım. Çünki ardıcə soyducuda saxlamaq o qədər də əlverişli deyil. Ona görə də
dondurucuda saxlayıram. Göndərdim onu tosterin içərisinə. Qəşəng qızarsın. Bu vaxtı səmərəli istifadə edeyim. Doğrudan da əla qəşəng. Yox, yaxşı qızdırıb, amma qızartmayıb. Olsun. Olsun. Görüm qara çörəklə. Redaktorumuz deyir, hələ sən onu bir qara çörəklə yiyin. Bəh, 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 bəh. Ləzzət, ləzzət. Cəmilə xanım zəng edib. Alo. Alo, salam. Cəmilə xanım, hər vaxtınız xeyirli olsun. Nahara nəyimiz var, nə pişirmişsiniz? Mən əla, həmişəki kimi. Deyir, lürmək deyirəm qara çörəklə. Gördüm, elə gördüm. Muş olsun. Siz də pişirin, sizə də olsun. İnşallah mən də pişirmək istəyirəm. Gördüm, çox ləzzətlidir. İnşallah mən də pişirərəm onu, dadına baxaram. İndi deyin görüm. Bəli. Lor nədir? Peynir. Lor peynirdir. Bəli. Hə, yox. Peynir deyil. Xoşmu, sır deyilir də. Belə Azərbaycan dilində necə deyim sizə? Necə, siz bir də deyin rusca? Svara toşmu. Aha, yəni yayılan yağlı peynirdən. Bəli, bəli. Yox. Bu doğru cavab deyil. Təşəkkürlər zənginiz üçün. Hətta bəzi-bəzi firmalar var ki, bu lor sözü ki var, bu loru bəzi pendirlərin üstünə də yazırlar. Bəzi istəsə olunan pendirlərin üstünə də yazırlar. Rejissorumuz qəşəndir, deyir ki, lor nədir? Şoru bilirik, nə nədir? Lor da bilir, sən nədir? Lor da boğaz həkimidir, burun həkimidir, burun qulaq, boğaz həkim yollarına baxan, nəzarət edən həkimdir. Yox, təbii ki, bundan da söhbət gedmir. Lor yeməli bir şeydir. Lor nədir? Dilimizdə belə bir ifadə də var. Deyirik, ağzının dadını bilməyənə lor da birdir, şor da birdir. Şoru bildiyi nədir? Bəs lor nədir? Bilənlər bizə yazsın. Bəh, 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 bəh. Ən ləzzətlisi, elə bax, belə qızarmış, bu çox ziyanlıdır. Dostlar, bax, bir balaca kənarı qaralıb. Bu çox ziyanlıdır, bu çox zərərdir orqanizm üçün. Amma ləzzətlidir, dadlıdır. Nə edək ki, bundan da qaça bilmirik. Bir də ki, bax, belə tosterlərin içərisində, spiral olan tosterlərin içərisində istər-istəməz bunun kənarlarını yandırır, istər-istəməz bunun kənarlarını qurudur. Ona görə də bunları sobaya tosterləri qoymamışdan qabaq, mən dondurucundan çıxartmışdım deyə eləmədim, kənarlarını bir bağlaca, bax, belə kəsin. Kəsin ki, onun qıraqları yanmasın və yaxud da çox qızarmağa qoymayın. Bir də ki, bax, tosterun növləri var da, qatlanan ikili kitab tosterlər varsa evinizdə, bunu daha almayın. Neyinirsiniz? Mətbəxtə boş yerə yer tutur. Ən yaxşısı elə odur. Onda həm çörək eləmək olur, həm ət qızartma olur, həm səndviçi pişirmək olur. Bir zəngimiz də var, zəngimizi alaq. Alo. Salam. Əleyküm əsalam. Zivər xanım. Bəli. Sevər xanım, üzr istəyirəm. Haradan zəng edirsiniz? Bakıdan. Bakıdan. Bakıdan harasından? Prospekt Sıraitildən yəni. Bakıxanovdan. Aa, İnşaatçılar prospektindən. Hə, hə, elə bildim, prospekt razim deyirsiniz ona görə. İnşaatçılar prospektindən, lap əla. Deyin görək, lor nədir? Lor, mən bilmirəm, aha, o məsəl mən belə işitmişəm. Yəni, az yaşım yoxdur ya. Özüm də filologam. Şor da birdi, yağ da birdi məsəlini. Yəni, ağzın dadın bilən üçün, şor da birdi, yağ da birdi. Yəni, insanlara, alo. Bəli, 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 mən sizi qulaq asıram. Yəni, elə insan var ki, insanlara yağ qiyməti qoyulan insanlara şor qiyməti qoyur. Bu mənəyəna. Maraqlı yanaşma tərzidir. Yenə də çox sağ olun. Minnətdarım sizə. Təşəkkürlər, Sevər xanım. Amma yox, həqiqətən də bu misal belədir ki, ağzının dadını bilməyənə lor da birdir, şor da birdir. Şor birliyi nədir? Lor nədir? Cavabı bugün tapılmadı. Qaldı sabaha. Sabah görüşməyim dilə. Hələlik.